Bakıda yaşayış binasında yanğın başlayıb. Qaynar TV xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Nazirliyin 112 qaynar telefon xəttinə paytaxtın Qaradağ rayonu Lökbatan qəsəbəsində çox mərtəbəli yaşayış binasında yanğın olması barədə məlumat daxil olub. Məlumat qəbul ediləndən dərhal sonra Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq qüvvələri yanğın söndürmə və digər təxirə salınmaz təcili tədbirlərin həyata keçirilməsi üçün yanğın baş verdiyi ünvana cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir. Həmçinin hadisə ilə bağlı əlavə məlumatın veriləcəyi də qeyd olunub.